Biləsuvar sakini Gülqayət Əliyevanın başına iş gəlib. Maddi çətinlik yaşayan vaxtı lambarda qızıl əşyalar qoyaraq pul götürüb. Lakin pulu ödəyib bitirməyinə 2 ay qalmış lambardı yerində tapa bilməyib. Şikayətçi iddia edir ki, məsələnin üzərindən xeyli vaxt keçsə də hələ də qızıllarını geri ala bilməyib. Biləsuvar sakini Gülqayət Əliyeva deyir ki, 2016-cı ilin dekabrında oğlunun müalicəsinə pul lazım olduğu üçün 2 ədəd qızıl qolbağı, 24 ədəd qızıl üzük və sırğa girov qoyaraq 700 manat pul götürüb. Bir müddət sonra sonuncu ayları ödəyərək qızılını geri götürmək istəyib, lakin istəyinə nail ola bilməyib, lambardı yerində tapa bilməyib. Siz götürmüşsünüz həmin? Getdim banklara, banklar bağlı. 10 manatdan hesabladım. 10 manattan. Dedim ay bala bu biraz kızıl diye bunu 10 manattan. El attım sırğa hala çatmadı. El attım sırğamı da çıkarttım koydum. Geldim kızılları götürmeye gördüm. Büyük baba var yurdu yoktu. Şeş beş dönem nedir orada. Ya ay bala bu kızılçılar hara gitti. Dedi hala yığdılar kaçtılar. Tek sene atmayabilirler. Lambarddan ona verilən sənəddə olan telefon nömrəsiylə əlaqə saxlasa da heç bir nəticə əldə edə bilməyib. Qısası sözü gedən lambardın sahibini gördüm deyən olmayıb. Nəhayət uzun axtarışlardan sonra lambard sahibinin sorağı İsmailidan gəlib. Gülqayət Əliyevanın şikayətinə İsmaili rayon məhkəmində baxılaraq ona girov qoyduğu qızıl zinət əşyaları olmadıqda onların ümumi dəyəri olan 4400 manat məbləri cavabdeh lambarddan alınaraq vətəndaşa qaytarılmasına qərar verilib. Verilən qərar isə hələ də sənət üzərində qalıb. Gülqayət Əliyevanın həyat yoldaşı Mirzə Bala Kərimov da məhkəmə qərarının həyata keçməməsindən, icra məmurunun laqeyd münasibətindən narazıdır. Bir ay keçdi, iki ay keçdi, üç ay keçdi, beş ay keçdi, məktub yazdı, danışdı, əlavə şikayət elədi Ədliyyə Nazirliyinə. Elə onunla da sürülməsi hələ gedir. Sual yaranır. Köməksiz vəziyyətdə qalan vətəndaş nə etməlidir? Əgər məhkəmənin qətnaməsi varsa, icra strukturunun qətnamənin icrası məcburidir. Əgər hər hansı bir icra mexanizmindən ləngimə varsa, həmin icra deməli məmurun hərəkətindən ya məhkəmə qaydasında, ya yuxarı instansiyaya müraciət etmək mümkündür. Yaqub Mehdioğlu, Rövşən Əliyev, Vüqar Qalibovlu, Space Xəbər, Biləsuvar.